Ben sana değmemişem, salmışsa deş koduna. Hesretin özür beni, kalmışam yana yana. Sevdiğini odanmasın, ayrılıktan utansın. Gör bele özü yansın, kim ki salı bu hala. Ben sana değmemişem, salmışsa deş koduna. Hesretin özür beni, kalmışam yana yana. Sevdiğini odanmasın, ayrılıktan utansın. İsmarızlı mahlumlar. Bu ne İsmarızlı mahlumlar? Ottu, yansındı, babalar lazım. Biz de neyle? Sabahınız hayır olsun. Çerşembeler gitti, tullanmak, yanmak, keşti. Keşti, keşti daha. Biz kalmışız orada daha. Biz orada yani. Biz orada yani. Sabahınız hayır olsun. Bir daha hoş gördük her birinizi. Bu özel günde, bu güzel günde, bayram gününde. Artık geldi o gün. Bayram gününü kaydederek. Ne güzel, ne hoş bizim halimize. Sabahın hayır olsun mama. Sabahların sultanı. Sabahınız hayır olsun. Hamının bayramı mübarek olsun. Hamının günü hoş geçsin. Amin inşallah. Amin. Hamı öz istediklerinin, sevdiklerinin əhatəsində olsun. Amin. Ocaqları isti. Qazanları qaynar olsun. Amin. Ruzuları bol olsun. Amin. Amin. Allah hamıya can sağlığı. Amin. Amin. O da amin inşallah. Bəli. Bütün arzulara, bütün gözəl sözlərə qatılaraq
bir daha gününüz uğurlu başlasın deyirik. Sabahınız xeyirli, ruzlu, bərəkətli olsun və Novruzumuz mübarək. Ölkəmizə bahar gəlib, artıq bir aydır bu günü, bu gözəl bayramı gözləyirik. Hər gün bu enerji ilə, bu gözəl əhval ruhu ilə qarşınıza çıxdıq. Ümumiyyətlə, mart ayını, o bayram avuhavasını sizə hiss etdirmək istədik. Ola bilər ki, günlük nəysə narazılıq olsun, nəysə incilik olsun bir-birinizdən, evinizdə, sevdiklərinizdə ola bilər, iş yerinizdə ola bilər, nə bilim, həyatınızın gedişatında ola bilər, amma çalışdıq ki, bizə baxıb, gününüz gözəl olsun deyə bizdən enerji alasınız. Xəzər ailəsi böyük sevgi ilə Novruzunuzu təbrik edir. Yeni gününüz, yeni Novruzunuz, yeni iliniz mübarək olsun. Elimizə bahar gəldi. Yurdumuza bahar geldi, ay elimize bahar geldi, yurdumuza bahar geldi, bahar geldi, yaz geldi, bahar geldi, yaz geldi, tabiyete işme geldi, naz geldi, tabiyete işme geldi, naz geldi. Təşəkkür edirəm uşaqlar, çox sağ olun. Gözəl ifalar, gözəl mahnılar, musiqilər birazdan olacaq. Bir də bizim nə qonaqlarımız var. Əsl bayramlıq qonaqlardır. Amma mamanın mətbəxində nə var onu da bilməlisiniz. Mütləq mama bugün nə bişirirsən? Hamı plov süzəcək bugün, aş dəmləyəcək, hərə bir tərz plovunu təqdim eləyəcək Dəli. Masasına. Biz isə plovu saxladıq. Çünki plovu dəfələrlə təqdim etmişik sizə. Bilirsiniz mamanın resepti ilə plov hazırlamağı nəyi necə eləyir, onun sirlərini. Bugün Bəli. Başqa bir şeyimiz var. Nədir? İndi deyək. Bugün mən bir ləvəngi hazırlayacağım toyuqdan. Hə, bu ləvənginin içini əvvəl hazırlamışam. Ona görə hamı bilir ki, ləvənginin içini hazırlayanda nələr lazımdır, bütün ərzaqları hamı bilir. Bu bizim milli yeməklərimizdən biridir. Amma mən bunu biraz fərqli hazırlamışam. Ona görə də istədim ki, siz də baxasınız, əgər xoşunuz gəlsə, onda bunu siz də bişirərsiniz. Aha. Deməli, əsas birinci ləvəngin... Bizim qeyradi nəyimiz var, onu deyək. Qeyradi o var ki, ləvəngini çox vaxt deyirlər ki, qozu da çəkirsən ət başından, soğanı da çəkirsən, soğanın suyunu sıxırsan, onu mən eləmirəm. Soğanı ət başından çəkirəm, qozu da elə bir yerdə qarışdırıram, duzun vururam, suyunu sıxmıram, sonra zirinç ona əlavə eləyirəm. Ondan sonra bizim burada turşumuz var, o turşudan hamı istifadə edir. Yox, bu göyəmdir. Göyəm turşusu. Ancaq göyəm turşusu. Ondan, hə, yox, göyəm də olar, zoğal da olar. Amma bizdə bu günləri göyəmdir. Özündən hoqqa vermək. Biz, bəli, göyəm turşusu eləmişik. Bir də, mən iki qaşıq smetan, iki qaşıq qatıq. Bax, burada bunu qarışdırmışam. İndi ondan bir qaşıq burada əlavə elədim. İçini əlavə elədim. Bəli. Bu da bilirsiniz, nəyə görə də soçlu olması üçün. Bir də, indi bu mən qatıqla, smetan qarışığına sarı kök də vuracağım duz, iki qaşıq duru yağ da vuracağım. Əvvəlcə, toyuğun içərisin yığmamışdan qabaq, doldurmamışdan qabaq. Deməli, əvvəlcə bir dənə onun içərisini həmən bu qarışımla təmiz içərisinə yayacağım, sonra ləvəngini yığacağım, ondan sonra yenə qalanını da üzərinə çəkib göndərəcəyik sobaya. Toyuğumuzu da, toyuğu da elə götürmüşük ki, 9 kiloluq quzu yox şu yerdə. Mən buna baxıb qurub ona. Bu boyda... Əli böyle saxın butlarına sən. Yox, o 9 kiloluq quzu deyil, əli. Hamının fikirləşmişlər. Bəs sən qarnını necə doyurum? Bəs odur da, məsələ, bizim fikirləşmişsiniz da. Bəs hamının fikirləşmişəm də, elə olsun ki, doyumlu olsun. Maraqlı qonaqlarımız var. Çox maraqlıdır ya. Bugün məncə onlar danışmalıdır. Əsr bu gün üçündür da. Bəli, bəli, elə olmalıdır. Bəkin təqdim eləyəsən. Hə, təqdim eləyirəm. Gəlsin də bu abu havaya. Bir rəng atsınlar da bunlarda. Bizim proqramımızda çox əvvəl olmuşdu. Deyirdim ki, uşaqlar, saxlayaq bayramda hamısı bir yerdə. Çünki onların sözü bir-birinə uyur. Çünki onların hecası, kəlməsi bir-birinə uyur. Çünki onlar söz ustadıdır. Çünki bugün bu abu havanı yalnız onlar daha da gözəlləşdirə bilər ki, dəvət etmişik meyxanaçılarımızı, söz ustadlarımızı. Hə, ekran qarşısına yaxın əyləşin, sabahımızı kəsərli sözlə başlayacaq. Dəvət etmək istəyirəm ilk qonağımızı, Ruslan bəy Müşviqabadlını. Alqışlarla xoş gəldin.
Değerli duygular senin adınla bağlanardı bir zaman benim. Saadetim düşündüğüm kadınla bağlanardı çok değişmişik. Ne sevgimiz kalıp daha ne hatire ne duygu çok değişmişik. Son görüş günü İçimde bir sızıltı vardı sen de hissedirdin ayrılık değil. Ümitlerim kırıldığında durmadan gelirdin ağrı seçmişik. Bu ayrılıkta çok göz almışıksa az zamanda çok değişmişik. Düşünmeden biz sevincimizden ayrı kaldık. Düşünmeden ayrılan ne gördük ibret aldık. Düşünmeden kalbi bir bakışla derde saldık. Düşünmeden geçmişi bu istirablı günleri hiç düşünmedik. Çok değişmişik. Sen de hissedirdin ayrılık değil. Ümitlerim kırıldığında durmadan gelirdin ağrı seçmişik. Bu ayrılığı da çok göz almışıksa az zamanda çok değişmişik. Düşünmeden biz sevincimizden ayrı kaldık. Düşünmeden ayrılan ne gördük ibret aldık. Düşünmeden kalbi bir bakışla derde saldık. Düşünmeden geçmişi bu istirablı günleri hiç düşünmedik. Çok değişmişik. Çok sağ olun, çok sağ olun. Siz hiç değişmemişsiniz ama. Ne yaxşı bize gelmişsiniz, hoş gelmişsiniz. Salamlayıram sizi de, bütün Azerbaycan halkında. Bayramımız mübarek olsun. Siz bizi çağırın, biz demişim sevə sevə gəlik. Çünkü sizin verilişinizi çok sevirik, hem de özümüzü. Həmişe bahar tərabətli qalın, böyle güzel. Çok teşekkür ederim. Kardeşlerim de salamlayıram, yorulmayasın, sözsüz var olsun. Bayramınız mübarek. Sizinle bağım. Bu bayram günü ama romantikayla başlamağın da bir başka yeri var. Məncə, güzeldir. Ümumiyyətlə, bayramlarda o keçmiş insanlar, hayatımızdan gelip keçmiş bir xoş xatirələr mütləq yada düşür. Ona göre düşünürüm ki, dəyişənlər ve heç vaxt dəyişməyənlər bu mahnıdan... Bəli. Güzel bir enerji aldılar sizden səhər səhər. Qoyla bahar gəlir də, o dəyişmək istəyənlər də o təravətli gözəl dəyişsinlər. Var olun. Çox təşəkkür edirik. Məşhurluq da dəyişir insanları. Bax bu barədə də danışacağıq biz. Ruslan bəy əyləşsin. Bir daha təşəkkür edirəm. Xoş gəlmisiniz. Bayram günündə bilirsiniz də. Tamaşaçının gözü gözəl proqram görmək istəyir, maraqlı veriliş istəyir, yadda qalan, əyləncəli, hamı evdə iş görəndə, bilmirəm, uşaqlıqdan bizdə belə idi, televizor açırdıq və səs verirdik ki, evdən səs gəlsin, musiqi səsi, gözəl maraqlı söhbətlər, xoş abuhavalar, eyni zamanda dualar, Novruz bayramımızın o qədər gözəl adətləri var ki, qapı busmaq, gözəl sözləri eşitmək üçün bu mütləqdir hər birimizdə, ona görə zaten bunu çərşənbələrimizdə etdik. Bir də çalışın ki, elə bayram gündə də evinizin işıqlarını bol-bol yanıq qoyun. Əli. Evinizə qoy, gözəlliklər gəlsin, gözəl mələklər gəlsin, xoşbəxtlik, ruzu, bərəkət gətirsinlər sizə. Həmçinin sevdiklərinizə xoş söz deyin. Ən kiçik cüzü problemdə belə çalışın ki, onu abartmadan, böyütmədən, daha da gözəlliklərlə bayramı ötürək ən əsası odur. Və düşünürəm ki, bugün proqramımızda olan çox dəyərli sənət adamları, çox dəyərli qonaqlarımız da elə bu xoş əhval ruhiyyəni qoruyub saxlayacaq.
oynayacaklar. Çünkü söz ustalarından biri de ele en çok sevilenlerden biriydi. O da ki bugün onların hamısını bir araya toplamışam. Cahan Geç Bey davet etmeyi istedik. Buyursun. Ölürüm yaşamayarım. Bana kanı sensin. Bakılır ben kelimesi bakını bana ziyam. Ölürüm yaşamayarım. Bana kanı sensin. Bakılır ben kelimesi bakını bana ziyam. Hoş geldiniz. Bayramınız mübarek olsun. Hoş geldik. Hoş geldik. Şükür Allah'a. Siz yaxşı olun. Ben de təbrik edirəm sizi, xalqımızı, kardeşlerimi. İnşallah uğurlu düşərli olsun gələn günlər bizim için. İnşallah, inşallah. Artık bir doğmalıq var ha, belə studiyamızda rahatlıq. Neçənci dəfədir qonaq olanda adam öyrəşir. Hə? Bəli, bəli, 100%. Necədir işlər, gedişat, Novruz abu havası hiss olunur mu sizdə? Şükür Allah, əlbəttə çox gözəldir. Üzlərdəki gülüş adama əhval ruhu yəni daha da yüksək verir. Ona görə də bundan sonraki işlərimiz, bundan sonraki meydanlar deyək, meyxanalar deyək daha yaxşı olar. İnşallah, inşallah sizə bol uğur dileyirik. Hərdən meyxana ustalarını çağırıb deyəndə ki, söz ustalarını. Hə, yeni işin, yeni mahnın, yeni ifan adama biraz qəribə gəlir. Çünki onlar hər gün yenidirlər. Onlar üçün bir söz, bir kəlmə yenidir. Bu insanların yenilənməyə ehtiyacı yoxdur. Çünki yeniliyi özlərində daşıyırlar, mən düşünürəm. Ona görə də bugün o yenilikləri gözləyirik. İnşallah, inşallah. Mən əlavə suallar verib, o nə mahnılar var, nə repertuar var deməyəcəm. Bu əlavələrdir, bu sizi sevən tamaşaçıları hər zaman dinləyə bilsinlər deyə, o səs, o doğmalıq onlara yaxın olsun deyə o işləri gözləyirik mütləq. Məsələn, bax, Ruslan Bəy repertuarından sevdim bu mahnını, çox bəyəndim, çox xoşum gəldi. Amma meyxana ustasına, söz ustadına məncə demək lazım deyil ki, hə, yeni nəyiniz var, söz ver, yenidir də, anında, hər vaxt. Çox təşəkkür. Ay, arada olur. Mən də çox vaxt yolda olur, maşın sürəndə. Və mən istəyirəm ki, dəvət edim növbəti qonağımı. O proqramımızı ilk dəfə edib, amma digər layihələrimdə iştirak edib və sevə-sevə onun da söz təqdimatını doğrudan da sevirəm, bəyənirəm, bilirəm ki, onu da sevənlər, izləyənlər, heyranları deyim, çox-çoxdur. Və növbəti qonağımızı da elə öz ifası ilə dəvət etmək istəyirəm. Biz onu çox istəyirik, çünki onun da öz sözünün kəsəri var, sözünün çəkisi var. Bu proqramımızda ilk dəfə olacaq. Mir Fərid bəy gəlir bizə. Xoş gəlin. Bu qədər zülüm, meyləmə gülüm. Keçən ömrünə zərər olmasın O məlahətin, o gözəlliyin O baxışların hədər olmasın O qara gözün, o qələm qaşın Tam ufanidir və müvəqqətdir O qara gözün, o qələm qaşın Tam ufanidir və müvəqqətdir Bu zamanədən vəli qismətin Təki qüssədən kədər olmasın Bu zamanədən vəli qismətin Təki qüssədən kədər olmasın Sal siyah tülü gizləsən O açan qızı gülü gizləsən Üzə sal siyah tülü gizləsən O açan qızı gülü gizləsən Ki dəyişməsin halı könlümün Sənə baxsa bir təpər olmasın Ki dəyişməsin halı könlümün Sənə baxsa bir təpər olmasın Gözü cahilin səni görməsin Qara zülüfünü dəni qab elə Gözü cahilin səni görməsin Qara zülüfünü dəni qab elə O niqab ilə elə naz elə O həyada bir nəfər olmasın O niqab ilə elə naz elə O həyada bir nəfər olmasın Göyə bənzəyər, səni istəyər, səni arzular Ürəyim təmiz, göyə bənzəyər Səni istəyər, səni arzular O səma gülüm nəyə bənzəyər O səmada gər qəmər olmasın O səma gülüm nəyə bənzəyər O səmada gər qəmər olmasın O ya
yaralım necə, axı hər gecə yuxu göstərir onu yarımı. Yuxu şairin tək əlacıdır, gecə bitməsin, səhər olmasın. Oyanım necə, axı hər gecə yuxu göstərir onu yarımı. Yuxu şairin tək əlacıdır, gecə bitməsin, səhər olmasın. Qonağımızdır. Xoş gəldiniz. Səfa gətirdiniz. Salamlayıram mən də sizi. Çox sağ olun dəvətə görə. Burdan xalqımızı da təbrik edirəm. Neçə belə illərə inşallah. Uğurlu olsun. Nə deyək? Uğurlu olsun. Allaha qurbanım. Allah doğrudan da bizə necə gözəl sənət verib, necə gözəl sərvət verib. Öncəliklə ölkəmiz, Azərbaycanımız həqiqətən də hər an baxıb şükür edəcəyimiz bir ölkədə yaşayırıq. Şükürlər olsun bu günümüzə. Nə gözəl ki, bütün Azərbaycanda hal-hazırda da artıq neçə ildə və hal-hazırda da bu bayramımızı tam-tamına Qarabağımızda, bütün rayonlarımızda, kəndlərimizdə, şəhərlərimizdə qeyd etmək bizə nəsib olub. Və baxıram, deyirəm ki, maşallah, görün sənətimiz, sərvətimiz, Allah Taalanın bəxş elədiyi meyvəsindən tutmuş torpağına qədər nə qədər gözəl bir xalqı. Möcüzələrlə dolu Azərbaycan. Da möcüzələrlə doluyuq. Bax bu sözü bir-birinə qoşub deməyi hər xalq, hər ölkə belə bacarmır axı. Nə gözəl ki, doğrudan da biz azərbaycanlıyıq. Bir Azərbaycan eşqinə alqış istəyəcəm sizdən. Çox təşəkkür edirəm bugün hər biriniz, bax bu bayram günündə, özəl gündə hər kəs istəyir ki, ailəsi ilə, evi ilə, doğmaları ilə keçirsin. Amma səhərdir, hələ axşam saatlarına çox var. Amma yenə də sizin işiniz biləm çox çətindir. Tədbirlər, məclislər, gözəl mühitlərdə olursunuz və yorğunluq var. Yenə də gəlməyinizə görə çox minnətdaram. Amma bir qonağımız da var. O qonağımız, hə, buyur. Həmişə kimindir də? Həmişə daim. Ömür boyu gecikir. Bu kresloda otur. Yox, gecikmir, onu demək istəyirəm. Neçə dəfədir bizim proqramımıza gəlib, bir dəfə gecikdi və çox gecikdi. Amma ikinci dəfə gecikmədi. Bu üçüncü qonaqlıqdır, biləsən. Bəkəm cəza verək. Üçüncüdə gecikib biraz. Cəza verək, bəkəm. Neyniyək məsələ? Fikirləşin da mən dedim. Nə məsləhət görürsən? Meyxana deyəcək. Biz məsləhətləşərik, onda dostlarla məsləhətləşərik. Məsləhətləşərik. Yaxşı, sən onu dostlarının ağzına ara ki, görürlər nə məsləhət görürlər. Biz növbəti qonağımız Baləliyə də bax o cəzanı verərik. Amma bugün bir sandığımız var, sən bilirdin? Keçən dəfə biz Orxan bəy üçün sandıq açdıq. Bugün sandığımız kim üçün açılacaq? Yəqin Rustan olar. Yox, Rustan üçün, Cahangeş üçün olar. Mən bilən, ya Fərid üçün, ya Cahangeş üçün olar. Müsahələ xanım həmişə sürprizlərlə doludur. İndi o açılanda bilməyəcək. Bugün Ruslan bəy, sandığımız sizin üçün açılacaq. Dedik də. Var olun. Dedim. Amma o sandıqda nə var və o sandıq sizə kimi xatırladacaq? Sizi hansı illərə aparacaq, hansı illərə gətirəcək, onu deyə bilmərəm. Ən əsas olun ki, hazırlıqlı olun. Bugün çox özəl bir proqramı həm sizinlə birlikdə təqdim edəcəyik, həm də baxıb izləyəcəksiniz. Bayram günü qəmləndirməyin. Bayram günü qəmləndirməyin. Sizə o sandıqlarda qəmli şeylər olacaq. Ola bilər ki, qəmlənməsin. Bəlkə çoxun içində elə bir şey çıxmayacaq. Ola bilər, bəli. Xoş gələcək. İlla ki, qəmləndirmək, ağlatmaq fikrimiz yoxdur, narahat olun. Biz buna özəl hazırlaşmırıq. Sizə inanırıq. Amma sizdən gözəl deyişmələr gözləyirik. Bayram əhval ruhiyyəli sözlər gözləyirik ki, o sözləri belə ləzzətli-ləzzətli bəziyib, düzüyüb təqdim eləyəsiniz. Necə ki, mamam orada ləvəngini bəziyib, düzüyüb sobaya yerləyir. Allah var, Allah can sağlığı versin. Bilirsiniz, ləvəngi deyəndə bilirsiniz kim yadıma düşür? Mehdi. Bizə hər dəfə ləvəngi gətirən Mehdidir. Bir dəfə balıq ləvəngisi gətirmişdim. Mən dedim ki, yox, mən balıq xoşlamıram. O bir dəfə gələndə sağ olsun. Çolpadan gətirdi belə ləvəngi. Özə doğru da biz də dadına baxdıq. Çox ləzzətliydi. Mama, gələk Mehdini çağıraydıq, sən kömək eləyəydi. Ləvənginin reseptini deyək ki, orda necə hazırlayırlar. Mən salamlayıram, əziz dostumuzu. Çox istəyirik Mehdinin xətrini. Maşallah, o da proqramımızda tez-tez olan qonaqlarımızdandır. Boyu balazada məmərlər böyüdür. Xoş onun halına ki, ləvəngi diləndə yada düşür.
ümumiyyətlə nöyünə Lənkəran masalı regionu deyəndə mütləq ki yada düşür. Bəli, bəs Bakı kəndlərində Novruzabı halası necədir? Mən zaten o tərəflərin qızıyam, el qızıyam, bilirəm, amma bir də sizdən eşidək söz ustalarından. Fərid bəy, buyurun. Bakı kəndlərində həmişə olduğu kimi qədim adət ənənə qorunub saxlanılır. Yəni ki, özünüz də təsdiq eləyərsiniz. Mən özüm də şahid oluram hər il. Çox şükür ki, bu adət ənənə qorunub saxlanılır, yaddan çıxmır. Nəinki Bakı kəndlərində, ümumiyyətlə Azərbaycanımızda Novruz bayramına xüsusi yanaşma var. Bu milli bayram olduğuna görə bunu xüsusi qeyd edirlər. Ona görə mən də buradan millətimi salamlayıram, bir daha təbrik edirəm. Hamına uzun ömür, can sağlığı. Və onu demək istəyirəm ki, bu adət ənənəni qorumağa dəyər. Bəli, mütləq. Bəli, dəyər. Ona görə də elə bundan sonra da gələcək nəsillərə biz bunu ötürək ki, onlar da bilsinlər ki, bizim Novruz bayramımız nə qədər dəyərlidir. Çox vacibdir. Biz keçən proqramımızda da, hər çərşənbələrimizdə də qeyd edirik bunu özəlliklə ki, çox ölkələrdə var Novruz bayramı. Məsələn, İran olsun, Özbekistan olsun, Qırğızistan olsun. Yəni, bunların hər birində var. Bizə türk, bəli, türk dilli dövlətlər də var. Hə, türk dilli xalqların çoxunda var. Türkiyədə özü də belə qeyd olunur, amma cüz üzərindən keçirilir ki, hə, Novruz bayramı qeyd olundu. Bunu adət ənənəsi ilə, hər o belə deyil, xırdalığı ilə gözəl-gözəl təqdim edən yalnız Azərbaycanımız var. Buyurun, siz bir də yeganə bayramdır ki, bilmirəm indi, mən şəxsən elə hiss edirəm ki, yeganə bayramdır ki, insanı öz uşaqlığını xatırladır. O, mütləq. O tonqal qalamağınız, papaq atmağınız. Qalıyırlar, yadıma düşür ki, uşaqlıqda biz də gedirik taxta yığırdıq. Sandıq maraqlı olacaq, uşaq, indi də uşaqlıq. Nə yaxşı qalırsan sandıqda, nə istəyirsən o sandıqda? Gələn dəfə indi sizin üçün eləyək o sandıqı, baxın, onu da deyəcəm sizə. Maraqlı. İnanın ki, çox həyəcanlıdır o sandıq açılması. Mən bilirəm ki, Ruslan bəy biruzə vermir. Biruzə vermir, amma çox narahatdır. Çünki bizim aşıq telli var, salamlarımı göndərim, onu da bayramı təbrik edirəm. Çox əzizdir, çox dəyərlidir bizim üçün. Deməli, bir dəfə qonaq gəlib və deyir ki, bilirəm siz sandıq falan eləyirsiniz, biz də təzə başlamışıq verilişə, elə bir aydır da yeni-yeni. Artıq bu sandıq mövzusu tutub, hər kəs danışır, gələn qonaqlar deyir, vay, mənə olacaq, görəsən, nə olacaq belə. Bəziləri də özləri istəyirlər hətta ki, mənim üçün olsun, mən çox maraqlıdır. Yəni, o həyəcanı yaşamaq istəyirəm. Sənət adamı hər şey hazır olmalıdır, mən düşünürəm. Bəli, həm də elə maraqlı olur. Maraqlı olur və bəlkə də onun bilmədiyi, indiyə qədər unutduğu bir məqamı biz çıxarırıq və yaxud da o qədər var ki, kimin üçünsə tapa bilmədiyi bir şey tapıb gətiririk, ona xoş olur. Və telli gəlib, deməli, uşaqlarla belə plan qurub ki, mən sandığı Füsalə üçün açacağım. Düşünün, 2 saat yarım canlı efir, mən danışıram, təqdimat edirəm, onu, bunu bütün məsuliyyət üzərində də aparıcının. Həm bunun məsuliyyəti var, həm də oranın stresi var, o sandığın stresi var ki, orada nə var. Mənə də deyir ki, tapmalısan, hələ üstəlik tamaşaçılara da deyib ki, tapana pul mükafatı verirəm. Siz təsəvvür eləyə bilməzsiniz. Mən bilirəm ki, indi iradə bir şey olmayacaq oradan, qorxacağım bir tərəf yox, bir şey yox. Amma adamı bir narahatlıq gəlib ki, yəni ürəyim qalıb o sandığın içində, reklam fəziləsində də məndən gizlədirlər. Ki, gedim bircə baxım o sandığa. Ona görə elə belə baxmayın bizim sandığa. Bizim sandığın çəkisi çox ağırdır. Ruslanın ürəyi əridir. Gəlin belə eləyək. Biz sizdən bir dəyişmə alaq. Pavel gələndən sonra hamısını onun üzərinə yıxacaq. Razısınız? İnşallah, problem yox. Olsun. Buyurun, eşidək sizə o zaman. Söz demək bədahətən gözəl işdi, düşməsə dildən vətən gözəl işdi. Xalqı təbrik etməyən gözəl işdi, xalqı təbrik etməyən gözəl işdi. Güllü çiçəkli bahar olsun təki, biz istəyən ruzigar olsun təki. Güllü çiçəkli bahar olsun təki, biz istəyən ruzigar olsun təki. Biz istəyən ruzigar olsun təki. Niyyətimi də danışmışıq səninə, ürəyin istəyən nə var olsun təki, ürəyin istəyən nə var olsun təki. Güllü çiçəkli bahar olsun təki, biz istəyən ruzigar olsun təki, biz istəyən ruzigar olsun təki. Yani
padişah zan olsun, canım Azərbaycana qurban olsun. Keşi xalqım həmişə firavan olsun, düşmənimiz həmişə xar olsun teki. Düşmənimiz həmişə xar olsun teki, güllü süseyli bahar olsun teki. Biz istəyən ruzigar olsun teki. Gülsün, səmimi tanışsın, küsülülər də necə deyilər barışsın. Ayrı qalan sevgililər qovuşsun, nə həsrət, nə intizar olsun təki. Nə həsrət, nə intizar olsun təki. Güllü çiçəkli bahar olsun təki. Biz istəyən ruzigar olsun təki. Bəs qədər mən şairəm, ömrü vermərəm hədər. Ahu məvə dərdi bəla qəm kədər. Ömrümüzdən ixtisar olsun təki. Ömrümüzdən ixtisar olsun təki. Güllü süsəkli bahar olsun təki. Biz istəyən ruzigar olsun təki. Xoş arzular deyilsin, düz deyirsən hamı sevib sevilsin. Aşığın yanında yar olsun teki. Aşığın yanında yar olsun teki. Güllü çiçəkli bahar olsun teki. Biz istəyən ruzigar olsun teki. Əhvalımız düzəldi, bu adətən ənə bizə özəldi. Qapıya papağın atılmağı da gözəldi. Pay vermək üçün nübar olsun təki. Pay vermək üçün nübar olsun təki. Güllü çiçəkli bahar olsun təki. Biz istəyən ruzigar olsun təki. Yaşadaq bizim sənəti, bayram günü salamlayaq milləti. Bu verilişdə yadigar olsun təki, bu verilişdə yadigar olsun təki. Güllü çiçəkli bahar olsun təki, biz istəyən ruzigar olsun təki. Əsas inam etibar olsun təki. Əsas inam etibar olsun təki. Güllü çiçəkli bahar olsun təki. Biz istəyən ruzigar olsun təki. Ay dostun ola etibar vəfası, tələbələrin artıq ola zəkası. Ağ saqqal ağ bir çey duası. Bağlı qapı üçün açar olsun təki. Bağlı qapı üçün açar olsun təki. Güllü süsəkli bahar olsun təki. Biz istəyən ruzigar olsun təki. Gecikibdir, gəlməyibdir o hanı.
gecikirdi, gelmeyirdi o hanı. Gelip helat versin bareli kardeşim, gelip helat versin bareli kardeşim. Üçleme şair diyar olsun yan yana, üçleme şair diyar yan yana. Esas ele bizi atılan meydana, düşe okuyanlar da değil meyhana. Ele tanınıp paplı yar olsun de ki, ele tanınıp paplı yar olsun de ki, güllü tüseyli bahar olsun de ki, biz isteyen rüzgar olsun de ki. Keçelardan bilir bizim kapımızı, keçelardan bilir bizim kapımızı. Zalim oğlu güdür bizim kapımızı, papağı atır döyür bizim kapımızı. Kösoya bir karın nahar olsun teki, kösoya bir karın nahar olsun teki, güllü çiçekli bahar olsun teki, biz isteyen rüzgar olsun teki. Dostlar meydan istese hoştur bize, kardeşimiz söz dese hoştur bize, cahan grubu neynese hoştur bize. Özge olmasın bunlar olsun teki, özge olmasın bunlar olsun teki, biz isteyen rüzgar olsun teki, biz isteyen rüzgar olsun teki. Yaşayır meyhana, biz dört nefer durmalıydık yan yana. Balalini dəvət edey meydana, belki balali buyursun meydana. O isteyen ihtiyar olsun teki, o isteyen ihtiyar olsun teki, güllü çiçekli bahar olsun teki. Hacı aman vermedi tez gelik biz, hacı aman vermedi tez gelik biz. Geleyi bilin gədilim bileyi biz, peki bayram olsun diye güley biz. Gəm güsse bizden kenar olsun teki, gəm güsse bizden kenar olsun teki, güllü süseyli bahar olsun teki, biz isteyen rüzgar olsun teki, güllü süseyli bahar olsun teki, gəm güsse bizden biz isteyen rüzgar olsun teki. Baver Bey hoş geldi, sefa getirdiniz. Hoş gördük, sağ olun. Hoş gördük. Bayramınız mübarek, yani biraz tıxac, biraz yatmaq. Yine de bayramınız mübarek, neçə belə illərə, xalqımızın da, milletimizin de, dövlətimizin de bayramı mübarek olsun. Təkərlə belə həmişə bax. Gözəl günlər olsun. Qəbuldur, əsas odur ki, söz ustalarını bir araya topladıq. Biz bayaqdan söhbət etmişik. Cahankeş bəylə də, Ruslan bəylə də, Mirfərd bəylə də deyirik ki, mütləq ki bugün tamaşaçılarımıza o bayramı davam etdirəcək əhval ruhiyə verməliyik. Elə ona görə də bax gəlişinizi səbirsizliklə gözləyirdik. Yaxşı ki, dəyişmənin sonunda özünüzü çatdırdınız. Ən əsası odur ki, buradasınız və şükürlər olsun bugünümüzə ki, ölkəmizin hər yerində bayram günü qeyd olunur. Bayram əhval ruhiyyəmiz, bax, ən pisi belə olsun. Nə deyirsən, Aycahid? Bu arada, meyxana demək gördün də, ustadlardan da söz attılar sənə. Maşallah, Ruslanı gördün, ürəyindəki tez dedi. Şair, ömründə birinci səfəndə söz deyirdim. Onu da elədin, onun vasfını koydun. Sən bilmirsən, bizim sözümüzün qabanı söz demək olmaz. Ay yox, ey, sən qardaşım. Ay yox, elə də öyrə. Bədahətən bir balaca nəsə gəldi. Səndə burası bədahətən olmadı, səndə qəbahətən oldu. Sizin yanınıza söz demək olmaz. Özdə hacıdan... Gəşək dedi ya, səndə qəbahətən oldu. Özdə hacıdan araş alıb, ya, ustadımdırsan. Hacının da bayramı var, araşı var, yox? Bəli, araş da toxunulmazdı. Azağın Mirzəni salamlayırıq buradan, bayramı var. Oxu, Cahit, sən oxu. Oxuyum, əlbəttə şahilənin yanında söz demək. Nə olsa deyənlərin yarısı oxuyur. Oxuyanların da yarısı deyir. Oxuyanların da yarısı qoy desin. Aa, burada da bir atmaca bayda. Deyənlərin yarısı oxuyur. Qəşən. Sağ ol, Ali. Tuttum, nə yalan deyim. Eşitmişəm, təzə işlər, partlayışlar var, inşallah. Nə vaxta planlayırsınız? İnşallah
yaxın günlərdə bir düet gəlir. İnşallah. Din biləm ki, minə oxuyacağım, bu şok olsun. Təzə mahnım da gözləməyə dəyər mi? Dəyər, əlbəttə ki, o boyda iş gördü. Maşallah, maşallah olsun. Tək gözəl işlər olsun. Yox, mən o duet ortağınıza görə deyirəm. Təzə oxuyanlardandı, tanınan ifaçılardandı. Tanınmış, çox tanınmışdı. Çox tanınmış ifaçılardandı. Xanım olacaq hər halda. Yəqin ki, də duetdə. Hə, nə olsun, dueti böyünün böy də oxuyur da səndə. Yox, o meyxana olur. Gəlin belə eləyək də, biz bir fasilə eləyək. Çünki mən fasiləyə doğrudan da ehtiyacım var. Bugün bayram xonçamı fasilə etməyə dəyər kitkat bəzir. Mən fasilə eləyim, siz reklamlar izləyin. Cahid də növbəti bölümə mahnı hazırlasın. Niyə baxırsan elə eləm? Söz, şiirini yiyirsən, imkanı vermirsən ki, buradakılar bəlkə birinin nəfsi çəkir, bəlkə istəyir. Mənimdir, mənim adıma gəlir. Elə şey yoxdur. Qoy, gəlim götürmək birini. Olmaz. Necə olmaz? Balayəliyə yaxındır, uzaqı balayəli götürə bilər, bir də meyxanaçılarımıza paylaya bilər. Mən götürsəm... Nə xoşdursun, ay balayəli. Mən xoşdamıram. Dəniz bunu xoşdur. Dəniz xoşdur, dənizə pay göndərərəm. Dəniz bunu xoşdur. Ümumiyyətlə, bayram xonçasına ən çox xoşladığınız nədir? Paxlava. Paxlava, sizin? Mən də paxlava xoşdur. Paxlava xoşdur, Cangir. Şəkər bura. Mən də şəkər bura. Şəkər bura. İkisi paxlava xoşdur, ikisi şəkər bura xoşdur. Birazdan bayram xonçasında olan neymətlərin adı çəkilməklə bir dəyişmə istəyəcəm sizdən. Razısınız? İnşallah, inşallah. İnşallah. İntizar, qüssə, həsrət olmasın Gəl tut əllərimdən, gəl barış gülüm Son qoyaq, bir də başqa-başqa söhbət olmasın Ayrılıq olmasın, icran olmasın Olmasın, intizar, qüssə, həsrət olmasın Gəl tut əllərimdən, gəl barış gülüm Son qoyaq, bir də başqa-başqa söhbət olmasın Tezirə qəlor, beni daha Olmasın, ruhumuz şeytana təslim olmasın Tək səni sevdiyim, gəl sən yanımda dur Neynirəm özgəsin, özgə heç kim olmasın Küsmürlük olmasın, pis gün olmasın Olmasın, ruhumuz şeytana təslim olmasın Tək səni sevdiyim, gəl sən yanımda dur Neynirəm özgəsin, özgə heç kim olmasın Tezirə qərar, bir daha Zamanı dolu, son nefesi ya ya
bir daha. Ya beni yaşat, ya ay çok teşekkür ederim. Ne çok güzel düzelmişsiniz bana yok. Bak görüyorum. Benim klipimde şimdi. Eyni klipteki görüntünü yaratmışsın. Vallahi ben biliyorum sizin işler yoğun olur. Çok teşekkür ederim. Yoksa sizi davet ederdim. Ben çok memnuniyetle ve fakir ederdim ki benim klipimde siz olasınız. Ay ne güzel. İnşallah gelen defa. Gelen defa deyersen. Çok teşekkür ederiz. Güzel ifade, çok sevildi. Çok dinlenilir. Biz de çok beğendik ve istedik ki böyle bir sürpriz eləyək klipteki görüntünü. Məhz burada studiyamızda yaratdı. Gəl papağı da oynayın baş, mənim yox. Hə, yox papağın içində başqa şeylər var. Orada nələr var, nələr. Hazırsan? Sən nələr var? Hə, öyrəşmişik. Nəysə o yarışmadan sonra o qafiyə papaqdan çıxır falan. Hər kəs papaq görəndə, meyxanaçılar görəndə bilir. Elə bir ki qafiyə var orada. Mütləq ki var. Elə bilirsən yoxdur. Öyle şey olarsın. Sen arı gelmişsin. Hazere, Hüsalem verişine. Burada söz olmur, burada əməl olur. Kurban olun Bakıya da. Atın bilini yoksa. Bəli. Bok, yok, sonra bilersen sen hazır açarsan, öbürler deyir ki, Balayeli bildi hazır açtı. Yok, lazım diyor. Yaxşı bu da elə bunu. Güzel hamişi bilir. Ha, ben bilirim. Her yerde var bu problem. Elə ona göre de niye ayrı seçkiliyi salaq? Zahmet olmasa bunu masanın üstüne koyun. Birazdan sizinle o papağın içinden çıkan kafiyelerden sizden eşidəcəyik, bizi dinleyeceğiz seve seve. Cəhd nə olub, kefin pozulub belə. Əla da hər şey, iki dəqiqədən bir kefin yoxdur. Sən belə sakit dayananda, mən elə bilirəm ki, nəsə olub sənə. Biz öyrəşmişəm, sən qaynayırsan axı bir yerdə. Biz sizin üçün sakit dayanım, o kitkatı yiyib, elə udmayıb. Elə orada. İndi birazdan özüm öz icazəmlə verəcəm, amma hələ yox. Hələ bax udqun. Vaxtını gözləyirəm. Əziz dostlar, mənim üçün maraqlı olan tərəflər var. Bayaq biz Balayeli də gəlmədən danışdıq Novruz adət ənənəsindən. Başımıza gələn xoş hadisələr, xoş xatırlamalar qalır ki, bizim əziz dəyərli söz ustalarımız dedilər, Balayeli, biraz fikirlərini bölüşdülər. Tam-tamını açıqlamamışıq, səhv gözləmişik. Amma çox maraqlıdır. Balayeli bəy üçün uşaqlıqdan Novruz adət ənənəsi, yadda qalan Bakı kəndlərində bir başqa qeyd olunur, rayonlarımızda bir başqa adət var ki, məsələn, çıxırdılar, gəzirdilər. Zurna, davul, geyimlər giyinirlər. Məsələn, oğlanlar öz məzəli olsun deyə, maraqlı olsun deyə qadın paltarında şallı falan çıxırlar, evlərə gəlirlər, qapılara girirlər. Və Bakıda tam başqa adət ənənələr var. Elə ona görə də bilmək istəyirəm ki, Novruz sizin üçün necə bir bayram kimi qalıb uşaqlıqda? Necə nostaljisi var Novruzun? Bizdə ən çox birisi də o Bakı kəndlərində bizdə biraz o necə ki, maçlarda meyxana var, bir söz döyüşü var. Biz çox vaxt bayramlarda xoruz döyüşdürürdük. Özə bizim Bakı kəndlərində o necə deyirlər, o döyüşdürənlərin dilini yəni desək güclü xoruzlar var da atlısan belə. Hı-hı. O xoruzları döyüşdürürdük. Sonra nə bilim. Özəl hazırlaşırdınız ki, Novruz gələcək xoruz döyüşdürməniz olacaq. Bəli, o xoruzları hazırlayırdılar ki, xüsusi məsələn o Heyratın növləri var onların. Hı-hı. Xüsusi hazırlayırdılar Heyrat ki, xoruzların döyüşü, hə bilirəm, var belə adətimiz. Olacaq. Hə bu bayram ən çox bayramda, yəni hə uşaqlığım nəyle marağım ona bakırdım. Sonra Dəli Kür filmində də bu canlanım zaten bəli. Novruz adət ənənələri. Bir dənə qapı pusmamışam. Neyle mi? Qapı pusmamışam. Qapı pusmamışam. Hə, ümumiyyətlə, o biz sizə Bakıda ümumiyyətlə o adət yoxdur. Mənim də o xasiyyət ümumiyyətlə yaxın. Kimisə qapısında səni görsəydilər, öldürərdilər. Yine gəzirsən burada. Mənim kimisə qapısında ne işim var? Amma papaq atanda çalışmışıq ki, özə Bakılılar biraz bizsə səxavətli olur. Aha. Hə doldurmuşuq. Papaq daşır ağır götürür. Papağı götürən apara bilmir, ağırdır. Əslində o qapı pusmağı xanımlar çox sevirlər. Hə, o üzüyü falıdır. Yəni, sonra hə, qadınların və kişilərin xas adətlərimiz var. Yəni xoş xəbər eşitdim. Bu il məsələn o düşərli olacaq. Sonra üzüyü falı var ki, məsələn xanımlar ailə quracaq. Duzlu kökəri demirsən elə. Özdə Misal xan, biz mənim yadıma gəlir o vaxtı. Allah Hacı Kərimin şəfasını versin. Amin. Mən elə ilk dəfə Hacı Kərimi canlı olaraq uşaq idim. Necə bir dəstək uşaq idim. Canlı elə Novruz bayramında görmüşük. Onların məhəlləsində hər zaman bayram günü ya axırıncı çərşənbədə ya bayram günü bir meyxana məclisi tonqal qalırdılar. Bir meyxana məclisi düzəldirdilər. Sindizatı Hacı ağam bizə gəlirdi. Toplanırdılar bir yerə. Hə, Tərlan, Ağa, Ələkbər otururdu bu yerdə.
o vaxtı meyxana zat idi. Meyxananın uzağı olan orucunda meyxana olmuyor. Hə, mən orada bayram günü o vaxtı, Allah şəfasını versin inşallah. Allah şəfa versin. Mən ərə kərimdən o vaxtı iç dəfə gördüm. Yəni bizdə Maşdağada bu adət də var. Yəni biz Noruz bayramında məhlələrdə yığışırıq, hər məhlədə bir ayrı cür meyxana gedir. Burada bir meyxana deyənlərdir, orada bir meyxana deyənlərdir. Belə şən abavada. Ne güzel. Bayramımız bir daha mübarek. Bir daha mübarek olsun. Amin. Mən istəyirəm ki, belə bir keçək üzərinə, çünki biz belə bayaq sadəcə dedik fikirlərimizi. Amma Cəhəngeç bəy, yadınızda qalan sizin üçün hələ də bu yaşa kimi Novruzda mütləq ki bu olmalıdır, olmazsa olmaz olan adətiniz varmı ki, onu indi də evdə eləyirsiniz? Evdə yəni təbii ki, elə bütün evlərdə olan adətlərdir bizdə də. Amma məsələn, balaxanada, belə deyək də, o papaq atının oxundan bir sözlər var onun əvvəlində ki, qapıya gəlirlər papaq atmağa ya da sözlər deyirlər. Çoxsu da məsəl üçün elə sözlərdir ki, heç yerdə işləmir o sözlər. Heç kimdə bəlkə mən eşitmiş yox, növsü növsü deyirlər bizdə. Belə bir dənə söz necə, var. Necə bir rahat deyin üstündə? Növsü növsü belə bir dənə söz. Belə mənası da yoxdur. Əslində o sözün uşaqlıqdan o vaxtdan kimsə belə bir dənə danışır. Deyib qalıb elə. Qal, hə, gəlirlər qapını döyürlər. Hətta belə deyək də, kəndə yeni gələn adamlar da, belə deyək, gəlin gələnlər də sonradan öyrəşirlər. Onların dilindən eşitəndə lap maraqlı gəlir. Dillər növsü növsüyə gəliblər. Hə, növsü növsü, yəni papaq atanda. Papaq atanda, hə, gəlirlər, oxuyurlar. Növsün çəkir, növsün çəkir, növsün çəkir, hə, nəfsi biz deyirik. Doğrudur, hə, yəni o əslində ətri, şiriniyyatların ətri gəlir, qoxusu gəlir, növsü gəlir. Nəfsi gətirib onu ora. O nəfsində bayram edilməyim, nəfsi gətirib o qapıda. Geç taptım sən. Görək cümlənin əvvəli düzdür, an növsü növsü versin. Sən bura gəlməliydin, burada bunu açmalıydıq ki, bilək, görsən ki. Cümlənin əvvəli belə deyir ki, an növsü növsü versin. Ha. Yəni, yəni dildən gedə-gedə dövrlə dəyişir. Ola bilsin təhrif olunubsuz, yəni nəfsimi ona görə versin. Nəfsimi ona görə nəfsimi istədiyini versin. Ona görə deyirlər ki, əslində heç bir adət yersiz deyil. Bəzən deyirlər, ha, yığışdırsınlar bu adəti, bu olmasın, olmasın. Heç bir adət boşuna deyil. Nöğsümü versin, yəni nəfsimi versin. Görün nə qədər gözəl sözü. Mən indi öz beynimdə araşdırma eləyirəm ki, insanın nəfsi çəkəndə axı deyirlər, filan kəsin nəfsi qaldı. Yəni sənin evində yemək bişir, bir gözəl hər gün bişirən bir yemək bişir, onun ətri vurur axı. O tam insanı çəkir də. Ac işdən gəlirsə, kimsə qapısının qabağına keçirsə, bir də qəşəng yemək gəlir. Ürəyim partı ki, kaş mən də evə gedərdim bu yeməkdən olardı. Şükür ki, bizim xalqımız səxavətlidir. Nəfsin qalmağı çox pis şeydir. Ona görə gözəl. Qonşulara evdə pişən şeydən pay verilməsi də bunlar o əvvəl idi, var mı indi? Yox, var indi də var. Var. Nə gözəl, kəndlərimizdə qalıb var idi. Qalıb, məsələn, boş qabı qalıb, içinə konfet qoyurlar. Ruslan bəy, var mı? Bax, evdə eləyirsiniz. Var, var, var. Bizdə də, mənim məsələn, anam həmişə, yəni, pay o şeylə payla yola salır, bəli. Mən onu uşaqlıqdan gözüm açıb belə görmüşəm. İndi də davam edir bizdə. Bir xatirəniz var mı ki, qalıb Novruzdan? Məsələn, mənim qalıb. Məzəli bir xatirə qalıb yadımda. O papaq atmağı deyirsiniz. Bir də belə-belə papaq əvəzində çamadan atmışıq qonşunun qapısına. Ay maşallah. İmkanı yaxşı idi o da. O da papaqlar yığır. Çamadanı necə lazımdı elə səxavətli qonşu idi, doldurdu bizə. Doğrudan, yəni doldurdu. Gələn il Novruza kim getdi bizə. Ay maşallah, maşallah. Hər adamda belə olmur ha. Amma bir adət deyim desə mən bunu çərşənbələrimizdə xanımlarımızla elədim. Yəni o üzük sayma. Sonra bunlar doğrudan var. Adam var ki, onlar doğrudan da sınıyırlar və düşərliyi olur. Yumurtanın döyüşdürməyin belə özünün bir mənası var. Bu da bir növ güc simvolu olaraq açılanıb da. Yəni bizim sonra o dövrdə elə Dəli Kür filminin adını çəkdik biz. O zaman da bacadan torba sallayırdılar. Torba, yəni belə papaq deyildi, torbayla gedirdilər papaq atmağa, yəni o pay yığmağa. Ondan əlavə nişanlı qızlara xonça gəlməsi, nə bilim, şor qoğalın pişirməsi ki, sevgilisi olan, istəklisi olan qızlar şor qoğal elirdi. Bilirsiniz onu? Nənəm mənə vaxt demişdi, eləmişdim. Bal əli yaman bağır mənə. Görsün yuxuda nə görmüşəm. Deməli, bildiyin kimi bu xəmir, şəkər, bura paxlava pişirəndə undan verdi, nənəm, Allah rəhmət eləsin dünyasını dəyişənlərimizə. Adət ənənləri nənəm çox gözəl öyrədirdi. Gülsüm nənəm, mən hər şey ondan öyrənmişəm bu adətləri. Və deyirdi ki, su, un, duz, duzu bol. Balaca bir xəmir yoğurursan, duzunu çox eləyirsən, hədsiz çox eləməlisən və balaca xəmir yoğurdun kökə kimi, onu qoyursan bişir. Bişəndə o qız onu yeməlidir. Yeməlidir üstündən su içmədən, heç bir şey yemədən yatmalıdır. Yatırsan, yuxuda sənə su verən oğlan sənin həyatda qarşına çıxacaq, sən adaqlı deyirdilər də o vaxt, adaqlı nə olacaq, adam olacaq.
hansısa bir işarəsiyle onu bənzədirsən. Bu tuzu bol eləmişdi. Tuzu bol eləmişdim. Sağını solda olub səhv götürmüşsən. Allah anam. Bunu yuxun qarışır. Amin. Yuxun qarışır. Mama ləvəngi bişirir. Allah onun canını sağ eləsin. Amin. Mənim ölənlərimizə rəhmət, mənim rəhmətliyim nənəm. Allah rəhmət eləsin. Elə bir qoğal bişirirdi, anamız bilər. O köhnə xanımlar onu bilirlər. Qoğalın belə baba belə baraq baraq. İndi qoğal deyir ki, bu ikidir. Çox xoş. Ona görə də bir şey nə demək istəyirəm, qızlar da. Qızlar da açırdım vurulur. Mamanın qoğalı yenə elədi. Bələli. Mən söz verirəm, bişirib sənə pay gedir. İnşallah. Köhnə xanımlarda qalsın da o. Biz papağı götürək, açaq qafiyələrimizi. Dediyimiz kimi, qafiyə deyil əslində, sizin üçün köməkçi sözlərdir. Dediyim kimi, xonçada olan, yiyəcəklərdən olan sözlərdir. Nə çıxdı məsələn, baxaq. Aha, yumurta döyüşdürmək. Məsələn, ondan deyəcəyik. Sonra keçəcəyik o biri kağıza, ondan deyəcəyik. Ancaq nağara ritm istəyəcəm. Novruzun bir xeyli adəti vardı, Novruzun bir xeyli adəti vardı, bu bayramın ayrı ləzzəti vardı, bu bayramın ayrı ləzzəti vardı, Novruzun bir xeyli adəti vardı, bu bayramın ayrı ləzzəti vardı, bu bayramın ayrı ləzzəti vardı. Bayramda xoş arzular diləmişik, hamını bayram üçün təbrik eləmişik. Bayramda xeyli xonçalar bəzəmişik, bayramda xeyli xonçalar bəzəmişik. Süfrəmizin nazı neyməti vardı, süfrəmizin nazı neyməti vardı. Novruzun bir xeyli adəti vardı, bu bayramın ayrı ləzzəti vardı. Ürəklərdə olan gözəl arzudur, yumurta döyüşü də bir ayrı mövzudur. Döyüşdürür, biri uduzur, biri udur, yenə də ortada bəxt söhbəti vardı, yenə də ortada bəxt söhbəti vardı. Novruzun bir xeyli adəti vardı, hər birinin ayrı ləzzəti vardı. Arzular vasatırsam, yumurta döyüşünü də bura qatırsam, xonçadan əlavə papaq atırsam, payını qoyur kimin diqqəti vardı, payını qoyur kimin diqqəti vardı. Novruzun xeyli adəti vardı, bayramın ayrı ləzzəti vardı. Ha, o günlərin hamı qədrim bilərdi, o günlərin hamı qədrim bilərdi. Nənəm gildə bir məclis düzələrdi, dayım gili, əmim gili gələrdi. Bütün qonaqların dəvəti vardı, bütün qonaqların dəvəti vardı. Bu bayramın özünün adəti vardı, bu bayramın özünün adəti vardı. Söz yoxdur bu bayramın əhvalına, halı getirir insanların halına. Söz yoxdur bu bayramın əhvalına, halı getirir hamımızın halına.
Hərdən bir çıxırıq qonşu bağına, görək qonşunun nə söhbəti vardı. Hərdən bir çıxırıq qulaq bağına, görək qonşunun nə söhbəti vardı. Moruzun bir xeyli əzəti vardı, bu bayramın xeyli adəti vardı. Yenə ocaq ətrafında gəl ha gəldi, könə qonaqlar kösadı keçəldi. Bahar qızı xüsusilə gözəldi, onda bir bahar təravəti vardır. Onda bir bahar təravəti vardır. Bu bayramın xeyli adəti vardır, Novruzun bir ayrı ləzzəti vardır. Çox şeyi öyrədir, bu bayramın əsas özəlliyi nədir? Hər bir evdə təmizlik işləri gedir, hər bir evdə təmizlik işləri gedir. Xanımların da məsuliyyəti vardı, xanımların da məsuliyyəti vardı. Moruzun bir xeyli adəti vardı, bu bayramın ayrı ləzzəti vardı. Özü çağırır, özü də verir hay özünə. Özü çağırır, özü də verir hay özünə. Hər adamı o bilmir tay özünə. Kosa yenə də nə isə tapır pay özünə. Amma keçəlin Rusça vəziyyəti vardı. Amma keçəlin Rusça vəziyyəti vardı. Bu Novruzun yaxşı adəti vardı. Bu Novruzun yaxşı adəti vardı. Yığardıq tonqal ətrafına cəmaati, yığardıq tonqal əhvatına cəmaati. Görək nədür bir adın əhvalatı, görək nədür bir kimin əhvalatı. Döyüşdürərdük xoruz heratı, döyüşdürərdük xoruz heratı. Görək hansının güc qüvvəti vardı, görək hansının güc qüvvəti vardı. Bu bayramın ayrı ləzzəti vardı, bu bayramın xeyli adəti vardı. Marağda saxladıq marağdakıları, daha da hərarətlən ocaqdakıları. Hərarətli gördük ocaqdakıları, deyib bitirmişik papaqdakıları. İndi sandığımız növbəti vardır, indi sandığımız növbəti vardır. Bu Novruzun xeyli adəti vardır, ayramın nə gözəti vardır. Qoymadıq dar ayaqda, gözəl günləri gözləyək qabağda. Artıq bayram qeyd olur Qarabağda, artıq bayram qeyd olur Qarabağda. Nə xalqın qəmi, nə həsrəti vardı, nə xalqın qəmi, nə həsrəti vardı. Bu bayramın xeyli adəti vardı, Novruzun bir ayrı ləzzəti vardı. Qarşılardı astanalar deyərdik, cəm olardı həm xanalar deyərdik. Bayram günü meyxanalar deyərdik, orada dəyişmənin dəhşəti vardı. Orada dəyişmənin dəhşəti vardı. Bu Novruzun yaman ləzzəti vardı, bu Novruzun həmişə ləzzəti vardı. İnşallah
bizlerde ovgat da var. Bu bayramda bir ayrı ovgat da var. Hayda gelip dur bize sovgat da var. İndiçi konsalarda kitkat da var. İndiçi konsalarda kitkat da var. Denizin şirin şerbeti vardı. Denizin daha şirin şerbeti vardı. Bu bayramın hayırlı adeti vardı. Nevruz'un bir ayrı lezzeti vardı. Niye demedin? Ruslan. Yo ben isterim desin. Aha. Tamam benim. Olmaz. Ruslan'dan. Bir ayrı lezzeti vardı. Benden korkur. Ruslan bir ayrı lezzeti vardı. Ruslan bir ayrı lezzeti vardı. Nowruz'un bir ayrı lezzeti vardı. Ay bayram geldi, hoş geldi. Bahar geldi, yaz geldi. Bayram geldi, hoş geldi. Bahar geldi, yaz geldi. Papağ attım, boş geldi. Papağ attım, boş geldi. Bəxtim yoxdur, ay qardaş. Bəxtim yoxdur, ay qardaş. Hər kəsin bir baxdı, qisməti vardı. Hər kəsin bir baxdı, kısmeti vardı. Mən zəbir sözdəyim. Gələk sən dünəndən bunları yazıb hazırlayardın. Sən başı başlara qoşma. Yox, mən yaxşı ki meyxana deyən olmadı. Deyəydim 5 küplet verərdi. Yaxşı sən meyxana deyən olmadı. Sən meyxana deyən olmadı. Ruslan bəy yaxşı deyir. Deyərdin dünəndən yazıb verərdim sənə. Bugün şpargalka ilə deyərdin. Onu belə danışmağa qoymurlar, musiqi üstündə dərdini deyil. Siz orada bir iki yerin dedin, mən bəxt yoxdur. Yo, bax. Mənim bəxtim orada gətirib, bax. Onu sən kim deyir? Mən bilirəm, bir aldım mənə verirəm. Bu bayaq dedim də, sözdür. Yox, məni qırmaqsan. Mən çox adama çox söz deyirəm. Siz qırmaqsınız axı məni də. Canımsa, gələ gəl. Gəlim orada həmin. Amma kəmələ verincə bunu açıb. Onu elə asıb. Acından ölürəm, neyim? Mən ac olanda başına alıb qoymuşam, qulaq as. Evdə qoymuşam, işdə, otaqda var. Ac olanda bir sən nə gözəl enerji verir. Bir dənə yeyirsən, 5 dənə verir, dalbadal çəkirsən. Sən ona görə gəlmişəm də bura. Sağ ol. Ara, ora. Hamıya. İmkan verdi, açdım da özüm üçün yemədim axı. Hamıya dedim. Buradan başlayıram onda. Getdik. Gəl. Gəl atam, gəl. Gəl. Gəl, getdik. Var qızlar da ver. Gəldi uşaqlar. Yerinə qoy, yerinə qoy, görüm. Yerindədir, bax. Say neçədə nə var orada? Necə aparacağım? 1, 2, 3, 4, 5, çox deyə burada. Yaxşı. Yeriyicə tutma, tutarmaz. Ye, ürəyin nə qədər istəyir, ye, bayramdır. Yerim, halal xoşunuz. Hadi, gələ, bizə, bizə belə gözəl, belə ləzzətlər təşrif buyurmuşkən, qoy bayram günü ham yesin, nuş eləsin. Amma biz izləyən tamaşaçılarımız da yesin. Və pay aparsın bayram günü. Düşünürdüm sevəcəksən, çox ümidvar oldum. Sevmədin, yıxdın ümidlərimi, mənim xar oldum. Səni sevmək də günah, sevməmək ondan da günah. Mən də batdım bu bataqlıqda, günahkar oldum. Sən ki getdin gedəli, heç nəyə yoxdur həvəsim. Sıxılıb bir otağın küncünə bimar oldum. Yenə tənha bir otaqda, yenə çatmır nəfəsim. Ölü bərgü yoxa çıxdım, yenidən var oldum. Neçə ildir yaşayır bir dəli sevda bir adam. Bildi aləm bu qəmi, bilmədi güya bir adam. Necə qıydım sənin için döyünən bir qəlbə. İndi sənsiz yaşayır ömrünü tənha bir adam. Azizimiş dağı daldırmağa da qadir adam. Onu etdin necə gör aziz adam, ağır adam. Yazılan nəğmələrim qüssə kədərdən yazılıb. Sənin eşqindir edən mən yetimi şair adam. Mən şair adam.
tənha bir adam. Gedəndən sonra ömrümdəki məna itdi, məndə mənasız ömür sürməyə vadar oldum. Sən ki getdin gülüşüm küstü üzümdən getdi, sən gedəndən sonra qəm çəkməyə düçar oldum. Çarəsiz xəstəliyə məndə tutuldum qaldım, əcəlin gözləyən atizlərə oxşar oldum. Məni dustaq elədin, sən də tutuldum qaldım, tapmadım yol sənə həsrətdə giriftar oldum. Neçə ildir yaşayır bir dəli sevda bir adam, bildi aləm bu qəmi, bilmədi güya bir adam. Necə döydüm sənin için döyünən bir qəlbə, indi sənsiz yaşayır ömrünü tənha bir adam. Aziz imiş dağı daldırmağa da qadir adam, onu etdin necə gör aziz adam, ağır adam. Yazılan nəğmələrim qüssə kədərdən yazılır, sənin eşqindir edən mən yetimi şair adam. Mən şair adam, tənha bir adam. Necə ildir yaşayır bir dəli sevda bir adam, bildi aləm bu qəmi, bilmədi güya bir adam. Necə qaydan sənin için döyünən bir qəlbə, indi sənsiz yaşayır ömrünü tənha bir adam. Aziz imiş dağı daldırmağa da qadir adam, onu etdin necə gör aziz adam, ağır adam. Yazılan nəğmələri qüssə kədərdə yazılıb, sənin eşqindir edən mən yetimi şair adam. Mən şair adam, tənha bir adam. Ay çox təşəkkür edirik, çox minnətdarıq. Güya bir adam bilmədi də indi, hə? Vallahi, aləm bildi. Aləm bildi, güya bir adam bilmədi. Bugün özdə neyindir sən aləm bilir ha? Hə, bax, ən əsası odur. Haradan bildin ki, söhbətimi ora gətirəcəm? İndi neyinirsən, aləm bilir. Bəli. Və sizin, belə deyək də, bostanınızda daş atanlar da az deyil son zamanlar. Çox, biz nə qədər daş yığılıb, bostana ev tikmək olar. Əkim beçin eləmək olmur, hə? Bax, elə bu mövzuya biraz toxunmaq istəyirəm. Düzdür, bayram abuhavamızı pozmadan bir birlik mesajımı deyim, dostluq mesajımı deyim, nə bilim, gəl bu yoldan dön, işi bilən insanların yanında ol mesajımı deyim. Ötürmək istədikləriniz varmı burada? Əlbəttə ki, gözəl mövzuya toxunduz və o sizin dediyiniz sözlə biz də razıyıq. Biz yəni hamı ilə dostluq eləməyə, mehribansılıq eləməyə hər zaman hazırıq. Belə məcazi mənədə deyək, qapımız həmişə açıqdır dostlara, qardaşlara. Yəni, hər kəsin ruhsunu Allah verir. Heç kim heç kimin ruhsunun qabağını kəsə bilməz, heç kim heç kimin işinə də müdaxilə edə bilməz. Təbii. Ona görə də biz hələ hamı ilə dostluq eləməyə hazırıq, qardaşlıq eləməyə hazırıq, iş birliyi görməyə hazırıq. Yəni, bir dəfə yaşayırıq da. Təbii ki. Qoy, hələ hər şey gözəl olsun, hamı üçün olsun. Allahın verdiyi istedadı da, dəyəri də, sağlığı da gözəl tərəflər xərcləmək lazımdır. Çünki biz hər birimiz bu canın cavabını verəcəyik. Nə etdim, nə elədim, necə istifadə etdim, necə yararlandım. Və üzr istəyirəm, bir dənə də o şeyi deyim, sosial şəbəkə haqqında dediniz. Elə bir şey yaranıb, abuhava yaranıb ki, məsəl üçün elə bir, mən bir az xəstələnmişəm, Cahangir gəlib mənim yanıma. Çəkir, məsəl üçün, indi İraqa biz elə adamlar dövürük. Elə bir çəkib məni paylaşıb, hamı yazır, sağ ol Cahangir, getdin Ruslana deydin. Məsəl üçün, Mir Fərid Balali gəlib mənim yanıma, çəkməyib, paylaşmayıb, amma gəlib. Bunlar olurlar pis adam. Ki, bunlar hanı bəs, niyə deyilmək? Deməli, bugün elədiyim bütün yaxşılıqları çəkib insanlara göstərməlisən ki, mən hamı yaxşı, əvvəl yaxşılığı gizlədirdilər, indi aşkar eləməlisən ki, sən yaxşı insan olasan. Bəli, son dövrlərin ən pis tərəflərindən biri də elə budur. Eləmirsənsə, bu elə xeyrxalq əməllərini götürək bayramlarda və yaxud da elə adi günlərdə də biz keçən dəfədə bu mövzuya söz düşmüşdü, danışdım. Dedim ki, zamanında o qədər belə hamı bir ajotaj yarandı ki, hər kəs, xüsusilə də sənət adamları, əgər gedir
gedirsənsə, məclis varsa, tədbir varsa, oradan bilirlər ki, qazanc, yəni qonorar qarşılığında sən gedirsən. Oradan 5 manat qazanmısansa, elə ancaq xərcləməlisən, kimlərəsə bunu verməlisən. Yox, əgər bunu da göstərməlisən, göstərmirsənsə, deməli sən pis adamsan, özün üçün yaşayan adamsan, bu belə düşünür. Artıq yaxşılıqlar Allah'a xatirlikdən çıxır. Bəli, bəli. Yəni göstərməliyəm ki, mən bunu eləyirəm, amma mən yaxşı adam kimi tanınıram. Heç kimə belə deyək də öhdəçilik götürmür heç kim və heç kimdə məcburiyyəti deyil ki, kiməsə nəsə etsin. Etdiyini də göstərməyə məcburiyyəti deyil. Sadəcə kommentlarda yazıb adamın qanın qaraldılar. Olsun, boş verin onları. Bu zaten insanın içindən gəlməlidir, daxilindən gəlməlidir. Mən yazıq neyini. Nə deyirlər, səndən də mi istəyirlər? Vallahi billahi, mənim üstümə elə gəlirlər bir də görsən. Qoşunu. Qoşunla gəlirlər, amma mən bir də şey öyrənmişəm, bizim fərqi yoxdur. Böyük sənətkarlarımızdan, ustadlarımızdan, tək meyxanada yox ümumiyyətlə. Susmaq lazımdır. Elə şeylər var ki, onlara cavab vermək olmaz. Boş ver, geçsin deyirəm. Amma sənət yoldaşlarımdan, hərini yalan nə deyim, bu bayram günüdür, gərək o bu kisənlər barışsın, gərək deyək güləyək. Amma sənət yoldaşlarımdan umuram hərdən ki, dəstək olmurlar. Ya, o barələrdən dəstək olmurlar. Yəni, nəyin ki, biz bir-birimizə ümumiyyətlə çox o dəstək olmuruq. Nədir səbəb? Qısqancılıq mı deyək? Bilmirəm. Rəqabətin ən pis tərəfi mi deyək? Çünki rəqabət gözəl tərəfdən yaxşı. Bu günləri ümumiyyətlə rəqabət o dərəcədə deyil, rəqabət deyil bu. Rəqabət elə olur ki, mən bir mahnı bıraxıram, Cahankeş də gedir, bir daha gözəl bir mahnı oxuyur. Biz ikimiz də eyni anda o mahnını oxuyuruq və o mahnıda olan performansı oxuya-oxuya göstəririk, yaxşı da o da çalışır öz mahnısını gözəl satsın. Rəqabət sənət mi olsun? Rəqabət olur. Sağlam sənət. Cahankeş bəy deyir ki, iki verişli gəlir deyir, mən də təqdim eləyəcəm mahnımı hazırlayıram. Yaxşı ki, vaxtını deməmişəm. Hələ yoxdur. İndi Balayənin dediyinə qüvvət kimi həqiqətən də rəqabətdən daha çox ədavət var hal-hazırda. Ədavət də əksər hallarda ədalətsiz olur da. Demək olar bilə həmişə ədalətsiz olur. Biz çalışırıq ki, o ədaləti saxlayaq. Elə mən öz adımdan da deyirəm, qardaşlarımın adından da. Burada olmayan, hal-hazırda bu verilişdə iştirak eləməyən neçə meyxanası dostumuz da var ki, onlar hamısı eyni fikirdə, eyni mövqeydədirlər. Mən şəxsən Allah təkəbbürə yazmasın, xoşlamıram kiminsə fikrinə görə dəyişim. Mən beləyəm, mən belə qəbul edənlər elə mənim yanımdadırlar, mən də onların yanındayım. Təbii ki. Mən düşünürüm ki, önəmli tərəfi yenə də biz nə qədər hansı söhbət etsək, hansı mövzunu açsaq, hərlərin fırlanıb o insani dəyərlərin üzərinə gələcəksə, insanlığın üzərinə Bəli. Gələcək. Burada tərbiyə əxlaq da rol oynayır, burada görüb götürmək də rol oynayır, burada gen dəyərləri də çox böyük rol oynayır ki, biz böyüklərimizdən necə görmüşük ailədəki ünsiyyəti insan uşaqlığından başlayır çölə çıxarmağa. Hər bir övlad yəni, bir ailənin güzgüsüdür. Təbii, hər bir övlad ailənin güzgüsüdür. Bu birinci məhəllə ilə başlayır, bağça ilə, məktəblə, universitetlə, iş yeri ilə, yəni uyğunlaşmaq belə çox gözəl şeydir ki, məsələn, meyxana aləminə yeni bir ifaçı gələndə uyğunlaşmaq üçün necə bir dəstək alır? Bax, mənim üçün maraqlı Fərid bəyin fikirlərini bilək. Uyğunlaşmaq üçün necə kömək eləyirlər? Siz özünüz gələndə sizə kimlər dəstək oldu, bax, ilk dəfədən? İlk dəfə mən belə deyək də, profesional səhnədən söhbət gedir də, yəqin ki. Bəli, təbii ki. 2008-ci ildə səhv eləmirəmsə De Gəlsin yarışmasında iştirak eləmişəm. Orada mənə Allah şəfa versin Hacı Kərim birinci növbədə dəstək olub, sağ olsun. Onlar münsif heyəti idi, Hacı Kərim idi, Hacı Arif idi, Hacı Eşən, Hacı Mehman, Ruslan da bizimlə eyni yarışda olub, rəhmətli Vüqar, Kərbəlayı, Allah onları rəhmət eləsin. Və bir çox indiki günümüzdə populyar meyxana deyənlərin əksəriyyəti orada idi. O yarışdan belə deyək, mən tanınmışam. Hacı Kərim dediyim kimi dəstək olub. Bir də belə olmalıdır. Yəni sən özün o şəraiti yaratmalısan ki, sənə hörmət eləsinlər. Sən özün hörmət eləyəcəksən, sənə də hörmət eləyəcəklər. Yəni bu meyxananı çox adam deyə bilər. Səndən də yaxşı deyənlər var bu günləri. Amma belə nəsə çatmır. Ola bilər o elə hörmətdir, ola bilər nəsə belə deyək də oturuşunda, duruşunda nəsə bir xələl var. Göz götürmür, bəyənmirlər. Amma sən yaxşı olsan, təbii ki, sənə yaxşı olarlar. Amma sən yaxşı olsan, sənə qarşı pisliklər görsən, o təbii ki, ədalətsizdir. Yəni bizim hamımıza, elə burada oturan insanlara deyirəm ki, yəni hər birimizə tərbiyəmizə görə bizə dəstək olub bizdən böyük ustalar. İndiyənə kimi də o hörməti bizə saxlayırlar. Keçən dəfə bilmirəm, baxdınız izlədiniz, adınız çəkildi bir-bir hər birinizin. Bəli, ağamizə mənim də salamlayıram. Allah can sağlığı versin. Biz də onların hər zaman bizə qoyduqları hörmətin 10 qatını onlara qarşı saxlamışıq. Çünki onlar bizdən böyüdülər. Çünki biz evdə öz böyüyümüzü hörmət eləmişik ki, bayırdakı da böyüklərə hörmət edirik. Bəli, hər şey insanın mənəviyyatının tərbiyəsindən irəli gəlir. Amma
meyxana aləmində. Bir də bu zaten söz yarışıdır da, belə deyək, Loru dildə deyəcəm, sanki söz davasıdır. Sözün belə kəsərini, ədəb-ərkanlısını, gözəlini demək bu üst sayılır da. Sizin hörmətiniz, sizin deyə bilmə qabiliyyətiniz, necə deyək, bir diploma almaq sayılır da. İlk dəfədən sözü deyirsən, bacarırsan, bu artıq bilirlər, ustadlar da bilir ki, hə, bu gənc də gözəl qafiyələr açır, gözəl sözlər deyir və yaxşı tutur zamanında, vaxtında. Nəyi vurğulamaq istəyirəm? Heç olub mu ki, qarşınızda sənətkarlardan olsun, böyüklərdən olsun və o söz dilinizə gəlib ki, burada değişmədən nə bu sözü deyərdim, amma o ədəb-ərkana sığınıb deməmişsiniz ki, o qədər olub. Hər birimizdə olub o. O hər birimizdə olub. O qədər olub ki, biz öz tərbiyəmizə, abrımıza, ayağımıza sığınıb, məsələn, o sözün üstünə keçmişik. Halbuki bəlkə də o sözü işlətsəydik, o söz bizə daha da uğur gətirə bilərdi və yaxud orada bizim alqışımızın çox olmağına səbəb olardı. Amma bizim o tərbiyəmiz ona imkan verməyib. Yəni tərbiyəsiz söz olmayıb. Sadəcə yerində cavab olub, amma fikirləşmişik ki, özümüzdən böyüdü. Bunu desəm xətirinə deyər. O cavabı vermək tərbiyəsizliyi olub sadəcə. Va, belə olub. Amma edənlər də var da. Bəli, təbii ki. Böyüklər yox, elə cavanlar da, həm yaşıtlarımız, ya bizdən kiçiklər də. Elə gəlir üstübə, elə söz deyir sənə, elə, sən bilirsən axı nə demək lazımdır ona, sən o ədəbi saxlayırsan, ona qarşı olan hörmətbə görə yox, sən ona hörmət eləmirsən. Özünü. Birincisi öz hörmət edirsən və efir o yayımlananda orada oturan tamaşaçılar ki var, evdə bizə baxacaqlar ki var, onu deyirsən ki, nə deyərəm buna, prosta hayıf da. Bu mən, istisnalarla, balar düz deyir, o tərbiyəli cavanlar da var ki, hər şey yerində. Sən mən bunu deyirsən, mən sənə bilmirsən, nəsə deyərəm, yəni, mən demirəmsə, ədəbimə yəni sığınıram. Amma bir şey də var ki, məsəl üçün də bu günləri Mirfərid ilə Ruslan, Allah uzaq eləsin. Məsəl üçün, Ruslan Mirfərid üçün hansısa bir sənəti sözü barəsində Dalıcan danışır. Dalıcan danışır, yox, nəsə bir söz deyir. Məsəl üçün, orada Ruslan səhvdir, Mirfərid düzdür. Bəzən sənət yoldaşlarımız, ümumiyyətlə çox sahələrdə bu gün belədir, mən işə xoşlamıram. Gəlirsən, deyansan ortada, nə onun tərəfini saxlayırsan, nə bunun tərəfini saxlayırsan. Yəni, bir nə səhvin yanındasan, nə düzün yanındasan. Nə əsən, nə balıq. Həndə, hə. Amma elə mənim üçün elə deyil. Mənim üçün odur ki, ya sən düzün yanında olmaq. Əslində, yaxşı edir, da. Mövqevi bildirməz. Təbii ki. Hansı mövqədə? O iki insan da bilmir ki, sənə güvənə bilərmi, sənə söz deyə bilərmi? Bəli, güvən itir. Ortada dayanmaq olmaz. Ümumiyyətlə, kişiyə xas xüsusiyyət deyir ortada dayanmaq. Sən gəlmək, düzü seyir. Yine düzün de görüm, balayla ilə kimin arasında girən var? Ümumiyyətlə, mən o şəraiti yaradmıram, kimsə bizim aramıza girsin. Amma bu son dövrlərdə bir saxam etiraf edirəm ki, çox üstümə gəlirlər və əyb yox edirəm, boş verir, cavablandırmıram da. Həm bu meyxanaçılar da var bunun içində, görünməyən meyxanaçılar da var içində, başqa-başqa adamlar da var. Amma mən belə fikirləşirəm ki, gəzən ayağa daş deyər. Ola bilərmi ki, qısa zamanda Balayəli populyar oldu, tanındı, belə deyək də, İndi meyxanaçılar aləmində tanınmaq bir başqa bilirlər ki, məsələn, yaxşı deyənlərdir, kimlərdir? Keçən dəfə hər birinizin adı çəkildi. Yəni, biz bir siyahı kimi bunu təqdim edək. Əslində, belə siyahı yazılı eləmədik, amma sadəcə dedik, kimlər var indi gündəmdə ki, meyxananı onlara həvalə etmək olar. Burada eləşən 4 nəfərin 4-ündə adı çəkildi əslində. Bunu deməyəsəm, digərlər də var idi. Amma onlar arasında, həmkarlarınız arasında ola bilər. Amma TikTok şəbəkəsində, nə bilim, Instagram, ümumiyyətlə efirlərdə çox-çox olma. Bu qısqanclıqdan elə gələ bilərmi ki, başqa sənət adamları da elə meyxana aləmində də daha çox yox, üstünə gəlsinlər. Yox, ümumiyyətlə meyxana bugün vitrin olub da, ümumiyyətlə. Bu bizim uğurumuzdur, meyxananın uğurudur. Üstətlarımızın da ruhu şaddır ki, bugün meyxana istəyir efirlərdə olsun, sosial şəbəkələrdə olsun. Bəzən görürsünüz ki, 3 dənə məsəl üçün başqa-başqa sənət nümayəndələri orada bir meyxanaçı da oturur. Bu meyxananın uğurudur. Bəli. Yəni, çox inkişaf edib deməkdir bu meyxana. Yaxşı tərəfindən. Yaxşı tərəfindən. Qısqanclıq da olar, amma qısqanc olan şey deyəsən də, məsəl üçün, mənim səhvim varsa çıx mənim səhvimi de. Yəni, o qısqanclığın da aşırı da, paxıllıq ayrı şey daxil. Popülərləşməğin bir yolu ola bilər də, söz atım, söz cavab versin mənə. Onsuz da meyxana. Alışan da tez sonar da, o da popülərlıq, o işlər orada. Yəni, o popülərlıq elə şeydir ki, mən heç vaxt ona arxan olmamışam, mən heç vaxta da. Məsələn, şov biznesdə belə bir şey vardı, yeni çıxanlar, neyiniyim, filan kəsə söz atım, o da bilirəm ki, zaten odla, lovludur, deyanmayacaq. Deyəcək, mənə cavab qaytaracaq, hə, bir-birinə cavab verəcək, amma hərdən elə olur ki, gözləyirsən aylarla, illərlə boşa çıxır. Bu metapopülarlıq ya şöhrət elə bir şeydir ki, hamı səni istəyə bilməz bir mənalı. İstəməyən istəyəndən çox olur. Sadəcə elə insanlar... Uğuruna sevinməyən daha çox olur. Bəli, elə insanlara gəlib fikir verməyəsən, işi görüb ancaq
qabağa, irəli. Elə, çünki onlara vaxt ayır son, öz işlərin qalacağı qırağında. Geridə qalır. Bu son 15 gün, 20 gündə, bu mart ayında, fevral ayına axırlar, mart ayına axırlandı. Mənim iki hazır klipim var. Dörd hazır mahnım var. Maşallah. Və dayanmıram da. Mən ümumiyyətlə dayanan adam deyirəm. Heç meyxanada da dayanmırdım. O qafiyələr var, nupa qədinəm. Aha, bax ora gələcəkdim ki, o qafiyələrdən sonra daha çox belə qınaq oldu. Yani, əslində mən meyxananın özünü göstərdim. Meyxananın özü o deyə, yəni deyib gülmək. Meyxanada əlbəttə ki, gözəl tərəfidir. Maraqlı var, söz deyəsək. Döyüş var, müəyyən fraqmentində döyüş var. Müəyyən kinonun elə bir hissəsində döyüş olanda, bir hissəsi gülməli olanda, bir hissəsi ağlamalı olur da. Yəni ancaq elə döyüş olmaz ki, mən onun elə bir məsəl üçün Ruslan Mirfərid, Cahankeş mən bir məclisdə idi. Cahankeşin öhdəsinə buraxılırdı əruz qafiyələr. Ruslanın öhdəsinə buraxılırdı, dəyişmə, Mirfərdin öhdəsinə buraxılırdı qədim yana. Və bir dənə də orada mən axırda bir deyib gülmək üçün insanları şən abı. Sən rəngarəng olanda daha gözəl olur da. Bunu eləyirdim. Təbii ki, o dadı duzu oldu. Özə hansıları eləyirdim, necə eləyirdim. O vaxtda Allah bizim ustadlarımıza rəhmət eləsin. Onlar da deyiblər, oho, oho, necədir sən üçün? Gəldi mənə, şuur, qutardı, getdi. Mən onları yeni bir müasir formada elədim. Nu, baqadı, nu, mən bunu dedim, nə bilim. Strahuda, dünən taxmışam yoxuda, strahuda, strahuda. Yəni, vallaha, burada elə bir qəbahət bir şey yoxdur. Təbii ki, yoxdur, bu onsuz da meyxanadır. Bu onsuz da meyxanadır, yəni bunu qəbul eləsələr də, eləməsələr də. Və strahuda özəl bir kinomuzdan fraqmentdir. Kinodan, hə. Bunu izləyirik, hamımızda əzbərdir. Sevə-sevə baxdığımız uşaqlıq filmlərimizi niyə də olmasın? İstəmirəm Bayram Əhvalı Rəhmiz Qoza. Ona görə pozum ya. Elə istəyirəm, bax, elə bir qafiyəni. Telli demiş, elə onların aşığına, de gəlsin. Yaxşı bir qafiyyət tam, yaxşı. Biz istəyənlərin də, istəməyənlərin də bayramını. Bəli, bax, belə gözəl bir qafiyə ilə davam eləyək. Çünki bayramdır, deyin, gülün, şənlənin. Evinizdə bişən o ləzzətli təamlardan da Allah təkib olur, ruzu nəsib eləsin, yeyin, için. Bizim də ləvənginin qarolunu çəkir Cahid. Necədir orada vəziyyət? Əladır, əla. Göstər bir mənə görüm. Çox əladır, bir dənə baxın buna. Oy, oy, oy. Allah ətinə baxın. Bağla, bağla, ona görə heç kimi qoymuram. Qarol çəkir burada, mama sən tapşırmışsan ona. Hə, mən deyib, bağla, deyən orada. Hə, başlayaq. Ləzzət tam gəlib, çox yaxşı bayram gəlib Azərbaycana. Şairə ilham gəlib, sözlə ləzzət tam gəlib, çox bayram gəlib Azərbaycana. Mehriban etsin, həmişə olaq yan yana. Şaman ki ilham gəlir, sözünə ləzzət tam gəlir. Şükür ki bayram gəlir Azərbaycana. Əlimizdə fürsət, gələk deyək nəhayət, arzulayaq səadət hər bir insana. Var əlimizdə fürsət, gələk deyək nəhayət, arzulayaq səadət hər bir insana. Şairə ilham gəlib, sözünə ləzzət tam gəlib, şükür ki bayram gəlib Azərbaycana. Ah,
sənət dögür pəndəsə səndə deyir səndəsə səndə tren məndəsə qədimi meyxana sənət dögür pəndəsə səndə deyir səndəsə səndə tren məndəsə qədimi meyxana qala şairə ilham gəlib sözünə ləzzət tam gəlib şükür ki bayram gəlib Azərbaycana Ey Xəzər bizə köməkdi, qeyd eləmək gəriydi, müsalədə bəzəydi, efirə ekrana. Xəzər bizə köməkdi, qeyd eləmək gəriydi, müsalə bir bəzəydi, efirə ekrana. Şairə ilham gəlir, sözünə ləzzət tam gəlir, şükür ki bayram gəlib Azərbaycana. Süfrələrin qəşəngi, önündə gül çələngi, hazır olsa ləvəngi, vurardıq cana. Süfrələrin qəşəngi, önündə gül çələngi, hazır olsa ləvəngi, vurardıq cana. Ayilə ilham gəlir, sözünə ləzzət tam gəlir, axır ki bayram gəlir Azərbaycana. Bəzək verir xonçaya, bahar necə yaraşır Azərbaycana. Şəkər bura paxlama, bəzək verir xonçaya, bahar necə yaraşır Azərbaycana. Xonçalar daha doldu, ruzumuz əmşəb oldu, ləvəngi hazır oldu, sağ olsun ana. Xonçalar daha doldu, ruzumuz əmşəb oldu, Ləvəngi hazır oldu, sağ olsun ana, sağ olsun mama, sağ olsun ana. Can çox sağ olun, çox təşəkkür edirik. Çox gözəl, çox maraqlı alındı və bizim də Ləvəngimiz artıq hazır oldu. Mama, elə isti-isti kəsirsən, Cahan Köşbəy demişkən vururuq cana. Hə, dostlar, bizim çox gözəl bir Novruz adətimiz var. Bu, özəlliklə Novruz ərəfəsində daha çox yada düşür. Dünyasını dəyişənləri, haqq dünyasına qovuşanları gedib yad etmək. Hər yerdə olur, Azərbaycanın hər bölgəsində xüsusi adətlərlə. Və ona görə də biz düşünürük ki, həyatımızda var olmuş, yox, olanda da varlığı ilə bizə ruhən bağlılığı qalan insanları yad edək o məqamdır. Siz gözləyən, siz istəyən dəqiqələr. Sandığı gətirəcəm, sandığı açacaq və proqramımızın əvvəlində dedim ki, bugün sandığımız Ruslan bəy üçün açacaq. Açırıq sandığı, çıxarırıq içindəkiləri. Hazırsınızmı Ruslan bəy? Bəli. Bəli, həyəcanla gözləyirəm. Onu biraz qabaq açıq, bax, yəni. Açaq sandığı. Mən bayaq da söylədim, bilirəm ki, sizin üçün çox həyəcanlıdır bu məqam, nə qədər bildirməsəz də. Amma kim olsa düşünər ki, görəsən, necə bir nöqtəyə toxunulacaq, necə bir yerdən həssas mı, xoş xatirələrlə yadda qalan bir his mi, bilmirəm. Amma nə olsa bilirəm ki, bu sizin üçün çox doğmadır. Və bu sandıqdan çıxan əşya, hər nə varsa sizə bir doğmalıq hissi gətirəcək. Çünki sizin üçün qan bağından belə doğma bir insanı xatırlatma olacaq. Heç ağlınızda var mı? Kimdən ola bilər? Nə ola bilər? Vallahi açığı Allah şahidi ki, xəbərim yoxdur bu məsələdə. Yox, zaten sizin xəbəriniz olmamalıydı. Ümumiyyətlə xəbərim yoxdur. Yəni, qan bağlılığı doğmadsa, mən elə düşünürəm ki, bəlkə də rəhmətli atamlandı. Yox, mən özəlliklə vurğuladım ki,
qan bağı. Qan bağı deyil. Bəlkə doğma ola bilər. Hə, ondan insan. Doğma ola bilər. Qan bağı olmasa belə doğma ola bilər. Gəlin mənim yanıma, mümkündür mü? Zəhmət olmasa. Yanır külü qalanca bilmirəm nə olacaq oranın dəftər, dəftərin qoxusu kimi xatırlar? Bu qarı Allah rəhmət eləsin. Çox yaxın can dostumuz Vüqarın əli yazması onun dəftəridir, onun qafiyələridir, oxunmuş və oxunmamış qəzəlləridir. Doğrudan da. Çox gözəl dostum. Bəli, bəli, dostluğumuz olur uşaqlıqdan, 15-16 yaşlarımızdan belə. Sağ olun ki, bunu tapdınız, gətirdiniz. Yəni, açığı deyim ki, Vüqardan mənə ancaq öz xatirələrimiz qalıb, yəni yadigar. Yəni, elə bir şey, özəl bir şey yox idi ki, o məndə xatirə kimi olsun da. Mən düşünürəm ki, bu sizin üçün çox böyük sərvətdir. Bəli. Çünki söz ustadı bir can dostunu itirmək. Və ondan geri qalan kəlmələr belə bir örnəkdir, bir xatirədir. Bəli, mütləq. Geri qalan xatirələr həmişə gözəl olur, həmişə əziz olur. Onları neynəsək belə unutmaq mümkün deyil. Bəli, bəli. Amma nə gözəl, nə xoş bizim halımıza ki, həyatımızda elə insanlar da olur ki, onların xatirəsi də onlardan qalan çox kiçik bir əşya olsa belə çox dəyərli olur. Bəli, bəli. O əşyanın kiçikliyi, o böyüklüyünü xatırladır həmişə bizə. Yəni, əşya sadəcə kiçik ola bilər. Biz keçən dəfə Orxan bəyə də onun bir əşyasını, bir geyimini bəli, hədiyə etdik. Bu hədiyəsini Allah sizi var eləsin, çox sağ olun. Allah sizi, həqiqətən də həm belə biraz qəhərləndim, həm də çox sevindim ki, yəni bunu sizi gətirdiniz bu. Nə gözəl, təşəkkür edirik. Var olun, edirik çox sağ olun. Sizə. Allah sizi var eləsin. Dostluqlarınız əbədi olsun, amin, amin. Möhkəm olsun inşallah. Amin. Şairin yaxşı gəlibdi ilhamı, şairin ki yaxşı gəlib ilhamı. Rəsalə xanım verib sərəncamı, Rəsalə xanım verib sərəncamı. Gəl biz elə qeyd eləyək bayramı, gəl maraqlı qeyd eləyək bayramı. Gəl sənə meydan düzəldim bugün, gəl sənə meydan düzəldim bugün, gəl sənə meydan düzəldim bugün, gəl sənə meydan düzəldim bugün. Bu bayram sayılır ənənə, indi yazan davam eləyir təntənə. Ay balalı nə istəyirsən sənə, əldə var imkan düzəldim bugün. Əldə var imkan düzəldim bugün, gəl sənə meydan düzəldim bugün, gəl sənə meydan düzəldim bugün. Təbim gəlib atılmışam meydana, dörd nəfərik diyanmışıq yan yana. Bayram günü elə deyim ki meyxana, keyfimi ruslan düzəldim bugün, keyfimi ruslan düzəldim bugün. Gəl bura meydan düzəldim bugün, gəl bura meydan düzəldim bugün. Rəqibi gərək ətvi sözüyləndi də, yaxşı-yaxşı etkinən müşahidə. Bəlkə meyxana öyrədim cahidə, əsil qəzəl xan düzəldim bugün. Əsil qəzəl xan düzəldim bugün, gəl sənə meydan düzəldim bugün, gəl sənə meydan düzəldim bugün. Hey,
bu sen ete gelmişem izimle. Mən bu sen ete gelmişem izimle. Davam edirəm iradeyle dözümle. Elvam edirəm iradeyle dözümle. Bugün sözün xəstəsinə sözümle. Gerek sözün xəstələrinə sözümle. Her cürə derman düzeldim bugün. Her cürə derman düzeldim bugün. Gel sənə meydan düzeldim bugün. Cahid de kitkatını yiyib tox idi. Fərq eləməz az idi ya tox idi. Neçə gündür ya kefim yox idi. Bir neçə gündür ki kefim yox idi. Amma doğrudan düzeldim bugün. Amma doğrudan düzeldim bugün. Gel sənə meydan düzeldim bugün. Gel sənə meydan düzeldim bugün. A meydanımda yatanda Gürbalali. Ortalığı qatanda Gürbalali. Belə olsuz da çatanda Gürbalali. Ayağıma yorğan düzeldim bugün. Ayağıma yorğan düzeldim bugün. Gel sənə meydan düzeldim bugün. Gel sənə meydan düzeldim bugün. Sənət üçün tamahvı dəqiq bilmirəm. Savablı günahvı dəqiq bilmirəm. Dünənvi sabahvı dəqiq bilmirəm. Bugün elə nöqsan düzəldim bugün. Bugün elə nöqsan düzəldim bugün. Gəl sənə meydan düzəldim bugün. Gəl sənə meydan düzəldim bugün. Gəlin sözümdən sizə ovqat verim. Pay getirim dostlara sovqat verim. Bəlkə cahan keç sənə qıtqat verim. Bəlkə cahan keç sənə qıtqat verim. Çayda bir iskan düzəldim bugün. Çayda bir iskan düzəldim bugün. Gəl sənə meydan düzəldim bugün. Gəl gözümü dostlar inan tən eliyim. Əhvalımı ay bala düşən eliyim. Qıtqatı ver reklamını mən eliyim. Xüsusi elan düzəldim bugün. Xüsusi elan düzəldim bugün. Gel sənə meydan düzeldim bugün. Gel sənə meydan düzeldim bugün. Ha evvel cebil sayını getir gel yine. Şairlerin payını getir gel yine. Cahangeş'in çayını getir gel yine. Seliğe sehman düzeldim bugün. Seliğe sehman düzeldim bugün. Keyfi ve rusla düzeldim bugün. Gel sənə meydan düzeldim bugün. Kəndimizə hay gətirən tapmışam. Allah bayram oldu pay gətirən tapmışam. Seyid özümə çay gətirən tapmışam. Səni işə axran düzəldim bugün. Səni işə axran düzəldim bugün. Gəl sənə meydan düzəldim bugün. Gəl sənə meydan düzəldim bugün. Gəl sənə meydan düzəldim bugün. Gəl sənə meydan. Bayramımız mübarək olsun. Çox təşəkkür edirik. Çox minnətdarıq. Maşallah, proqramın sonunda bir enerji gəldi sizə. Həqiqətən də çox gözəl alındı. Zamanımız qısaldığı üçün məcbur olduq ki, bax bu yerdə, amma dadında duzunda saxlayaq meyxanamızı da. Gələn verişlərimizə də deyəcək sözümüz olsun. Zaten proqramın əvvəlində dedim ki, onlar nə zaman desələr, nə zaman danışsalar yenidir. Və mamanın ləvəngisi hazırdı, biləsiz, bölüb hamının payını ayırıb. Bir-bir, yox, paketləmə aparma yoxdur bizdə. Amma burada yeyib dadına, hə, yedib ara apardı yoxdur. Yeyib dadına baxa bilərsiniz. Mama, ləvəngi, gözəl, ləzzətli, bir də ki, ətri bürüyüb buraları. Amma mən bir istəyim var səndən. O keçən dəfə Nestle şokoladını əridib belə göşəyib bir zebra hazırlamışdın ha. Zərif şokoladlı, zərif zebra. Axşam ondan bir dənə qızın üçün hazırlayarsan. O ürəyim çəkib mütləq onu yeməliyəm ki, mən burada durmayıb bu cavab verə bilim. Şəkilini çəkib mənə, şəkilini çəkib mənə də atarsan. Nədir? Heç olmasa şəkilini mənə də atarsan. Şəkilin, çəkib şəkil olar. Görüm ki, yedin yemədin. Nə qədər sizi isə videoda çəkeyim. Şəkil də çəkeyim. Lap vərəqə yazıb resepti də gətirərəm. Zəhmət olmasa. Xahiş edirəm. Xahiş edirəm. Çox təşəkkür edirik dostlarımıza. Var olun. Çox minnətdarıq sizə. Ruhunuz var olsun, gözəl olsun. Yazın, yaradın. Həqiqətən də nə yaxşı ki varsınız və nə yaxşı ki bu sənəti öz gedişatında, öz dəyərində, öz qaydasında, yolunda davam etdirirsiniz. Hər birinizə bol şans arzuluyuruq, uğurlar dilirik, yeni işlərinizi yenidə gözləyirik. Çünki yeni iş söz verib, Balayəli inşallah. Gözəl gözəl o dörd mahnının klipindən, mahnısından. Mən bütün mahnılarımın klipini ekskluziv olaraq
Demək olar ki, Xəzərdə iki mahnım çıxmışdı Xəzərdə. İnşallah. Necə olmalıdır? Gələn klipi də sizin beylisinizdə xüsusi olaraq. Bayramınız bir daha mübarək, necə belə eləyək. Çox təşəkkür edirəm. Saxlayıram nəzərdə, klip gedir Xəzərdə. Ay, maşallah. Belə söz istəyirəm, mən. Sözü belə alırlar, yoxsa sıxma boğmaya salmanla söz almırlar sənətkardan, şairdən. Yeni Novruza, yeni başlanğıc edirik inşallah. Sağolaşırıq sizinlə bir daha. Bayramınız mübarək olsun.